أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Dünya ve ahiret barəsində. Səndən yetimlər haqqında soruşurlar. De ki, onlara yaxşılıq etmək xeyirlidir. Əgər onları öz işinizə qatırsınızsa, bilin ki, onlar sizin qardaşlarınızdır. Allah fəsad törədəni yaxşılıq edəndən ayırd edir. Əgər Allah istəsəydi, əlbəttə sizi çətin vəziyyətə salardı. Şübhəsiz ki, Allah qüdrətlidir, müdrikdir. Yetim qızlara qarşı ədalətli olmayacağınızdan qorxursunuzsa, onda xoşunuza gələn halal qadınlardan ikisi, üçü və dördü ilə evlənin. Əgər o qadınlarla ədalətlə dolanmayacağınızdan qorxursunuzsa, yetimlər yetkinlik yaşına çatdıqda onları imtihana çəkin. Əgər onların yetkinliyə çatdıqlarını görsəniz, mallarını özlərinə qaytarın. Onlar böyüyüb mallarını məndən alacaqlar deyə o malı israfçılıqla, tələm-tələsi yemeyin. Varlı olan nəfsini saxlasın. Yoxsul olan isə o maldan insafla yesin. Yetimlərin mallarını özlərinə qaytardığınız zaman onlara şahidlər tutun. Haqqı hesab çəkməyə Allah yetər. Həqiqətən yetimlərin mallarını haqsızlıqla yiyənlər öz qarınlarına ancaq od doldururlar və onlar yandırıb yaxan oda girəcəklər. Səndən qadınlar barəsində hökm verməyini istəyirlər. De ki, onlar barəsində və həmçinin kitabda sizə oxunan ayələrdə özlərinə müəyyən edilmiş mirası verməyərək evlənmək istədiyiniz yetim qızlar, zəif uşaqlar və yetimlərlə ədalətlə rəftar etməyiniz haqqında hökmü sizə Allah verir. Siz nə yaxşılıq edirsinizsə, şübhəsiz ki, Allah onu bilir. Yetim həddi buluğa çatana qədər xeyrxahlıq istisna olmaqla onun malına yaxınlaşmayın, əhdə vəfa edin. Çünki hər kəs əhd barəsində sorğu-sual olunacaqdır. Səni çaşqın olduğun halda doğru yola yönəltmədimi?